Qəsdən adam öldürmə və xuliqanlıq ittihamı ilə həbs olunmuş milli qəhrəman general Rövşən Əkbərovun işində bir sıra məmur dindirilib. Materiallardan belə məlum olur ki, onlar əvvəlki ifadələrində generalın əleyhinə şahidlik etməsələr də sonuncu dindirmədə Rövşən Əkbərovu açıq şəkildə ittiham ediblər. Söhbət Fövqəladə Hallar Nazirinin müavini Uruc Əli Hacıyev, diaspora ilə iş üzrə Dövlət Komitəsinin keçmiş sədri Nazim İbrahimovdan gedir. İran İslam Respublikasının Azərbaycandakı səfiri Xarici İşlər Nazirliyinə dəvət olunaraq ona nota təqdim edilib. Açıqlamada qeyd olunur ki, İran İslam Respublikasına məxsus yük avtomobillərinin Qarabağa qanunsuz səfər etməsi səfirin diqqətinə çatdırılıb. Xarici İşlər Nazirliyi bir müddət öncə İran tərəfinə şifahi şəkildə narazılığını ifadə etdiyini qeyd edib. Jurnalist araşdırması Rusiya hərbi muzlularının Liviyada vətəndaş müharibəsindəki rolunun yeni detallarını üzə çıxarıb araşdırma Rusiya ordusunun hərbi cinayətlərlə əlaqəsini ifşa edib. Təhqiqata görə keçmiş üzvlərdən bir qrup əsirləri öldürdüyünü etiraf edib.